Qobustan şəhər sakini Rəhimov Daşqın Ağaczoğlu. Deməli, mən 1994-cü ildən bu həyəti almışam. O aldığım gündən bu kervansarayın abidəsi məni cəlb elədi ki, maralanın nə olan şeydi. Və bu barədə bazı bir löfə var idi dəmirdən. Onu mən götürüb mədəniyyət şöbəsinə, bura Qobustan şəhər mədəniyyət şöbəsinə təqdim elədim və ondan sonra o bir löfəni düzəltdilər, yazdılar bura və o gündən bugünə kimi çalışıram buranın həm qorunmasına, həm bərpasına, həm də ki, turistlər gəlirlər dünyanın hər tərəfindən, Avropadan, Rusiyadan, onları mən qarşılayıram bir Azərbaycanlı oğlu kimi və çalışıram ki, hər yerə, yəni mən mədəniyyət nazirinə qədər məktub yazmışam ki, bura bərpa olunsun. Ancaq bugünə kimi bunun bərpası ilə heç bir kəs maraqlanmayıb. Maraqlansa daha yaxşı olar, bərpa olunsa özüm də kömək edərəm buranın bərpasına bir el oğlu kimi, vətənpərvər bir oğlu kimi. Yəni buranın bərpası 1 manatla, 2 manatla deyil. Buna siment lazımdır, hər bir şey lazımdır. Bundan savayı Mədəniyyət Nazirliyindən, turizm şirkətindən dizaynerlər lazımdır ki, nə formada bu düzəltmək lazımdır. Yox, uşaq mən də dəstək olaram bir həyat sakini kimi, bir kervansaraya baxan bir oğul kimi. Mən oranın bərpası üçün çalışaram. Maraqvada turistlərdən bu arada? Turistlər çox gəlirlər bura. Hər ay 50 nəfər, 60 nəfər, bəzən 30 nəfər. Qarşılayıram, mən də bir Azərbaycanlı kimi. Gələndə mən də müəyyən qayğılarımı göstərirəm. Onlar da razı gedirlər, Allaha şükür. Bəli, və bundan başqa bizim çox yerdə, Sümbü kəndində, bütün kəndlərimizdə 33 kəndim var, kəndimiz var, 33 kəndin hamısında qədim abidələrimiz çoxdur. Onların bərpası olunsa, Respublikamızın qurumları tərəfindən, vətəndaşlar tərəfindən bərpa olunsa, çox yaxşı bir turizm şirkəti gəlsə, turizm zonası, onsuz da turizm zonası da Azərbaycanımız, biraz da dəstək olaraq yaxşı olar inşallah. Deməli, mən bu günləri şadam ki, dünyanın hər bir yerindən bura mütəxəssislər gəlirlər, bu turistlər gəlirlər. Özü hamısı da savadlı kadrlardır. Gəlib yazırlar, dünyaya tanıtırlar bizim kervansaraları. Ancaq bu günləri belə bir kervansarayın olması Azərbaycan üçün də mənfidir, şəxsən bizim üçün də mənfidir. Bərpa olunsa, biraz da axın çox olar. Azərbaycan üçün inkişaf daha da biraz artar inşallah. Olan gəlişi əlbəttə bizim dövlətə nə qədər xeyir verir. O cümlədən bərpa olunsa turizm biraz da artar inşallah. Mən bunun turistlərin sayı artar. Hal-hazırdakı vəziyyət necədir? Uçur dağılır. Hal-hazırda vəziyyət çox gərgindir. Yağıntılar olanda daha da çökür. 99-cu ildə zəlzələ oldu. Daşlar uçdu. Mən getdim mədəniyyət şöbəsinə müraciət elədim. Gəldilər, akt yazdılar. Düzəliş verdilər ki, həqiqətən zəlzələdən uçdu. Hər an bunun təhlükədir. İçəri turistlər ki, gəlirlər. İçəri girəndə mən onları istəyirəm ki, sərhəd qoyan qırmızı lentdən ki, içəri keçməsinlər. İçəri keçməsinlər və orada təhlükədir. Hər an uçmaq təhlükəsi var. Kimsə başına düşə bilər, uçur. Bəli, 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 hər an. Turistlər gəlincə mən onlara nəzarət edirəm ki, uşaqları buraxmayın, hər an uça bilər. Qardaşım, mən sizə təşəkkür edirəm bu kanala. Ki, gəlib çəkdiniz, aşkarladınız, hər yerə göstərdiniz bu kadrları. Allah kömək. Haradasa 15-ci əsrə aid olduğunu təxmin edə bilərik. Kervansaralar adətən bu ticarət kervan yollarının üzərində inşa edilirdi və burada bu ərazi də vaxtı ilə böyük kervan yolunun necə deyərlər üzərində yerləşirdi və bu ərazidə yəni ki Şamaxıya Şamaxı istiqamətində və Bakı istiqamətində olan yolun üzərində bir neçə kervansaralar mövcud olmuşdu. Onlardan biri də bu gördüyümüz kervansaradır. Yəni, o kervansaralardakı o gələn tacirlərin, kervanların dayandığı bir məntəqə idi. Burada onlar gecələr dincəlir, deməli, qoşqularını, dəvələrini, atlarını burada yemləyirdilər və dincəldikdən sonra yollarına davam edirdilər. Qobustan ərazisi də müxtəlif yolların kəsişməsində yerləşir. Bunlardan deməli, deyək ki, Şamaxı, Quba istiqaməti, ondan başqa Aran, Canıb istiqaməti, İran istiqamətində yollar buradan kəsişib gedir. Və
maraqlı faktlardan biri ondan ibarətdir ki, bu arka formalı kervansara dövrümüzə qədər gəlib çıxmışdı. Və mən belə hesab edirəm ki, bu yaxın zamanlarda təmir olunmalıdır. Çünki bu abidə təmir olunmarsa, yəqin yaxın vaxtlarda təmir olunmarsa, bu uçma təhlükəsi ilə üzləşəcək. Hazırda deməli, bu kervansaranın bir 4 otağı və ondan başqa da bir dənə də demək, kümbəzli bir otağı mövcuddur və belə hesab edirəm ki, bunun təmiri üçün də elə böyük bir vəsait lazım deyil. Bu təmir olunarsa, gələcəkdə regionun turizm potensialının artmasına səbəb olacaq, yəni ki, bu turizm marşrutlarına salınacaq, çünki bu ərazidə çoxlu sayda abidələr var, yəni qədim məscidlər var, sonra bundan bir qədər aralıda Diri Baba türbəsi var. Mən fikirləşirəm ki, bu abidə də necə deyə, təmir olunarsa, o turistlərin marağına səbəb olacaq. Deməli, abidə əsasən əhəng daşından inşa edilmişdir. Burada sündü kariyerinin daşlarından əsasən istifadə olunur. Təmir zamanı isə kubik materialından, sementdən istifadə olunmuşdur. Bu da ki, hardasa Sovet dövründə aparılmışdır bu təmir işləri. Mən belə fikirləşirəm ki, bu layihə hazırlanarkən onun ilkin variantında deməli, yerli daşlardan istifadə olunmalıdır və əsasən gəc məhsulundan burada yapışdırıcı kimi istifadə olunmalıdır. Hal-hazırda deməli, abidənin vəziyyəti çox bərbad vəziyyətdədir. Hər an onu uçmaq təhlükəsi var. Yəni, burada təmir demirəm, ən azından konservasiya bərkitmə işləri aparılmalıdır. Və bu aparılmasa, yəni ki, biz bu abidəni itirəcəyik. Deməli, bu arka formaları tikili, siz yəqin görürsünüz burada. Baltamın izləri də bu yonulub, çünki onun üzərinə suvaq tutsun deyənə o balta ilə yonulub və ondan sonra suvaq vurulub. Suvağın üstündən də əhəng, nə çıxsa yara bölünür, rənglər çəkilmişdir. İndi zaman keçdikcə bu suvaq da tökülür. Çünki burada yuxarıda demək, ağırlıq verən torpaq kütləsi islanır və suyu, yağış sularını içəri verir. Nəticəsində də, yəni ki, rütubət nəticəsində bu, deməli, necə? Kül, yumurta sarısı və əhəng, yəni məhlulundan istifadə olunaraq, yəni ki, bu qədimi binalar belə inşa edilirdi. Yumurta sarısı niyə istifadə olunurdu və isə? Yumurta sarısı onun necə də bərk edilməsi üçün, yəni ki, yapışqanın olması üçün istifadə olunurdu. Həyəti, bir töv həyəti gəlib qarşı. Nə var ilə? Aparat nə də görsəlik ki, 20 saat olur. O 5 metre yoksa bir sözcükten göre mesela. Bu əhəngdir. Digər o qara rəngdə olanlar isə sementdir. Zamanında bu arkanı təmir eləməyə çalışırlar və hiss olunur ki, o arkada daşlar irəli gəlir. Görsən o... De görsün. Demə bu gördüyünüz qara ləkələr vaxtilə bu taxçada şam və yaxud lampa qoyulurdu. O şamın o necə deyək yanarkən onun yağı axır və yaxud kül tökülüb bu istiqamətdə aşağı gedib. Və buradan bacası da var. Oradan necə deyərlər onun o tüstüsünü çəkirdi yuxarı bu istiqamətdə.
ayrılıb tökülüb. Yani burada o suvağın izləri də. Yani bu hörgü və suvağın tərkibində yani buna kül və əhəng yumurta sarısı qatılaraq yani ki, istifadə olunur. Kesin gelin. Beğendir geldi.